Ermənistan Respublikasının yaradıldığı tarixə ərazilərimizdə, xüsusən İrəvanda Ermənilərin Azərbaycanlılara məxsus izləri silmək məqsədilə dağıtdıqları tarixi dini abidələrin sayı yüzlərlədir. İrəvanın keçmiş tarixi kodunu gələcəyə ötürə bilən izlərdən biri Təpəbaşı məhəlləsi bu kontekstdə xüsusi önəmə sahibdir. Təəssüf ki, Ermənistan məqsəd yönlü şəkildə bu tarixin də silinməsinə çalışır. Bugünkü Ermənistan ərazisində yaşı 200 ildən artıq olan heç bir abidəyə rast gəlmək mümkün deyil. Bununsa çox basit bir izahı var. Ermənilər tarix Azərbaycan torpaqlarına, xüsusən İrəvana 1828-ci il Türkmənçay və 1829-cu ildə imzalanan Ədirnə müqavilələri ilə köçürülüb. 1918-ci ildə İrəvanın erməni paytaxtına çevrilməsindən sonra çoxlu sayda tarixi memarlıq abidələri, kervansaraylar, imarətlər, məscidlər, qəbirsanlıqlar, məqbrələr və qəbirstu abidələri ya məhv edilib, ya da erməni saxtakarlığının qurbanı olub. Həmin dövrdə İrqvanda Azərbaycanlılar yaşayan 4 böyük məhəllə olub ki, bunlar Təpəbaşı, Dəmirbulaq, Şəhər və Qaraç məhəllələridir. Hazırda isə bunlardan sadəcə Təpəbaşı məhəlləsi mövcudluğunu qorumaqdadır. Ancaq bu məhəllənin də ərazisi tədricən kiçildilərək 16 hektar olub. Ekspertlər deyir ki, buranın Azərbaycanlılara məxsusluğunu sübut edən kifayət qədər tarixi faktlar mövcuddur. Məhəllənin e, demək olar ki, küçələrində e, hər bir döngəsində e, bulaqları olubdur. Təpəbaşı məhəlləsində olan Təpəbaşı məscidi olubdur ki, son zamanlar artıq siz görürsüz ki, o məsciddə yoxdur. Digər tərəfdən xanın evidir. Xanın evdə demək olar ki, yoxulmuş vəziyyətdədir, yarım dağınıq vəziyyətindədir. Bulaqlar da orada bütün məhv olunubdur. Məhəllənin e, Meydan məhəlləsi var idi ki, yenə də Ermənlər tərəfindən o meydan yoxdur. Burada təbii ki, Ermənlərin məqsədi, bir məqsədi o ki ümumiyyətlə bu şəhərdə ə, Azərbaycanlara aid nə varsa onu yox eləsinlər. Ermənilər hər nə qədər tarixi faktları təhrif edərək mədəni tarix abidələrimizi məhv edərək saxta tarixlərini yaratmaq istəsələr də Qədim Azərbaycan torpaqlarında olan izlərimiz onları bir kabus tək təqib etməkdədir. Məsələn bu yaxın zamanlarda Respublika Meydanı adlanan buların o həmin o meydanda fəvarələri təmir edən zamanı fəvarələrin altında bir şəhər üzə çıxdı. Həmin bu şəhər yenə də sübut etdi ki, bu şəhərdə yəni ə, həmin o spesifik İslam ə, və müsəlman ə, ə, irsinə məxsus olan bir şəhər olubdu, onun kümbəzləri olubdu. Bütün o bişmiş kərpiçdən aid olan ə, tikilər olubdu və dərhal gördülər ki, bunlar hamısı İslam mədəniyyətinə Azərbaycanlılara məxsus olan şəhər olubdu, abidələr olubdu. Onu dərhal üstünü bağladılar, betonladılar ki, gələcəkdə, gələcək nəsil lazım gəlirsə, bunu araşdırar, üzə çıxarar. Hazırda Təpəbaşı məhəlləsindəki dağıntıların qarşısını almaq məqsədi ilə 102 Azərbaycan ziyalısı UNESCO-ya müraciət ünvanlayıb qeyd edək ki 2022-ci il 4 fevral tarixində Azərbaycan, Fransa, Ermənistan liderlərinin və Avropa İttifaqı Şurasının rəhbərlərinin video formatda görüşünün nəticəsi olaraq həm də UNESCO-nun Ermənistan və Azərbaycana missiyalarının həyata keçirilməsi gözlənilir. Ekspertlər deyir ki, Azərbaycanlıların sonuncu izlərinin qaldığı təpəbaşının qorunmasında UNESCO kimi təşkilatın aktiv iştiraki xüsusi önəmə sahibdir. Bir çox hallarda Azərbaycana qarşı ikili standartlar nümayiş etdirən bu beynəlxalq təşkilat indözün obyektivliyini sübut etmək üçün təpəbaşı məhəlləsinin taleyinə ciddi yanaşmalıdır. Mələq İnqilablı İlkincəbiyev ATV Xəbər